Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılı ona zəng edən jurnalisti ağır sözlərlə təhqir edib. Bununla bağlı sosial şəbəkələrdə səs yazısı yayılıb. Su axıntısı ilə bağlı mətbuat katibinə zəng edən jurnalist gözlənilmədən ağır təhqirə məruz qalıb. Söz gedən səs yazısını sizə təqdim edirik. Necəsən Anar müəllim? Sağ ol, sən necəsən? Çox sağ ol, mən heç istəməzdim bazar günü sizinlə narahat edeyim, amma bu mən artıq bir neçə yerə əlaqə saxladım. Sizə əvvəla sizi yığmazdan qabaq qaynar xəttə zəng etdim. Xanım dedi ki, bizim məlumatımız yoxdur. Dedim, indi olsun. Getdim, burada dayanan oğlan dedi ki, vallah məlumatımız var, indi dedilər bizə, onu da mən zəng eləyib demişim. Dedi, amma bizim cəmsi bir briqadamız var, onlar da sol təpədə işləyirlər. Anar müəllim, Ziya Bünyadov prospekti ilə bir su gedir. Səhər saat 10. Mənə də maraqlıdır ki, elə bir cihaz zad yoxdur ki, bu suyun içkisini, israfını göndərsin. Bu yəni, hardan axır? Düz bizim blokun qabağından. Bazar günüdür. Bəli. Bizim bugün nə nəzarətçilər işləmir, nə mühəndislər işləmir. İşləyən bir qəza bir qadasın, bilən bir qadasın. Binəqədində bir yürü gelir Sürkənd Binəqədi, Gülüstana, bir yürü gəlir sizə. Sultan o da küçəni gəzmir, vətəndaş məlumat verməlidir ki, falan yürü qəza var, biz də gedib aradan qalmalıyıq da. Bazar günü mənim adam gəzmir, siz o belə deyim, ara gündən nəzarətçi görür zəng eləyir və yaxud da kimsə zəng eləyir. Biz mənim o qədər işim yoxdur, hər blokun qabağına bir axran qoyum ki, ardından su axacaq. Bugün mənim istirahət günümdür, mən sadəcə cavab vermək günüm deyil. Bütün trassa sudur, bizə də artıq binaya su qalxmır, yəqin ki ona görə oradan. Cəfər müəllim də mənə zəng eləmişdi. Mən Cəfər müəllimlə danışdım. Qorxmaz müəllimlə də danışmışam. Deyəsən Qorxmaz müəllim çox əsəbidir. Amma nəysə. Bu başqa bir. Qorxmaz müəllimlə danış. Kimə deməliyəm ki bəs? Yox, başa düşmürəm. Hər küçədən keçən, səni ki küçədən keçən Qorxmaz müəllim yığmadığından su alırdı. Mən axmaq adam sənə. Əsən abrın həyən yoxdur deyirəm ki. Mənə deyirsən sən. Mən Azərbaycanda 10 milyon adam var. Götür hamısı Qorxmaz müəllimlə Qorxmaz. Sən mənə sən deyirsən ki tutmaq lazımdır. Ki sən başqa danışmaq lazımdır. Kimi, niyə? Deyir, Qorxmaz müəllimə gələcək. Sən bu sözlərə və görə cavab verəcəksən. Sən çox həyəsiz adamsan. Bir sənin sifəti var. Məndə başqa sözüm yoxdur. Bir sənin kişi sifəti var. Alçaq. Deyir, Qorxmaz müəllimə gələcək. Məlum, utanmır. Bankamatda pul olmayanda, Elmar Hüseynovu yığırsan, Samir Şərifovu yığırsa, sən nə həyəsiz adamsan, hə? Sən oğrun həyə yoxdur. Kişi döyürsən,